Bunu sabit için bana diyorsa pizzetti. 10 kabına düşmeyi, 10 kabına düşmeyi olmuş. Sabit kurbanım. Her bir prezidenti. Telegrama da vurursa, telegrama da vurursa. 20 olmuş. Enza babşi bizi kabul edemiyor. 10 tane, 20 tane mehtul, zal, belkem, belkem. Erza Merlin belkem. Abi bu kadar pulu yiyiz. Ay Cavid kurbanı, villa zat tikirsen, her şey tikirsen. Bu, buna da ki şeyle de, adları bu yetimlere de bak da. Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin işçiləri etiraz aksiyası keçiriblər. Bildirirlər ki, onların öncə 329 manat olan, daha sonra 372 manata qaldırılan əmək haqları 250 manata indirilib. Etirazçıların bir hissəsi kirayədə yaşayır. Deyirlər ki, bu əmək haqqı ilə kirayə və gündəlik tələbatlarını təmin edə bilmirlər. Eyni zamanda onlar maaşlarının azaldılması ilə bərabər yeni kadrların işe götürülərək köhnə işçilərin bir-bir işdən çıxarıldığını qeyd edir, uzun illərdir bu işdə çalışdıqlarını və yaşları səbəbiyle yeni iş tapmaqda çətinlik çəkdiklərini bildirirlər. Təfərrüatlar video reportajda. Ümumiyyət vətəranına adil qızı, 35 ay 32 ildir dəmir yolunda bələdçi işləyirəm. Qabaq Kiyevə işləyirdim, sonra böyük kəsiyə. Pandemiya olan vaxtından bizi çıxartdılar. 329 manat maaş verirdiler. Maaş verildikten sonra bu 2 yılda hamısı maaşı artırdı. Bizimki artmurdu. Şimdi 2 ay artırdı, 372 manat eliblər. Şimdi de çağırırlar, deyirlər ki, 3-2% alacaksınız. Yani ki, 200 manat, 250 manat belə yazıcılar. Məcbur da qol çektirdiler, sonra da göndericiler bize o, bilmirəm, haradır. Sosial. Sosiala göndericiler ki, bizi işle təmin eləsinler. Hamısı burada xəstədir, uşaqları var, bankları var, kiraya qalanı var. Bu dəmir yolunda Cavid Qurbanov qayda deyir ki, dəmir yolunu düzəldib, qutarmayıb, deyir ki, indi mən şey açacağım, tramvay. Sən gəl dəmir yolunu aldığı metallon vagonlar var ha, onları düzəld, metallon adı ilə almışsan, deyirsən tezə vagonu almışsan. Gəl sən onları elə bir düzəld, yaxşı yaman gündədir. 2 dəqiqədən bir sınır. Heç olmazsa köhnə vaqonları, köhnə kişi plavadikləri biz həmçin mən oğulla şurufunu da alıb düzəldirdik. A biz dedik ki, Cavid Qurbanov gələr dəyişiklik elə. Bunlar bizi belimizdən qırdı. Allah rəhmət eləsin ondan qabaqda olanlara. Buna deyiblər, şah deyir, mən öləndən sonra oğluna deyir. Elə elə ki, mənim atama rəhmət olsunlar. Bu da onun məsələdir. Deməli, burada nə qədər işçi var, nə qədər hamısını öz əlimizlə, bu qadınları, bu qadınları, deməli, salır vaqonun içində yola gedəndə, bütün günü qul kimi işlədir, bir hamam da düzəltməyib ki, gəlin hamamda çümün axşam işə gedəcəksiniz, işlədir, yaldır, vaqonu yalayandan sonra tuvalətdə çümünlər ki, təmiz paltolarını giyinsinlər. Məcbur o boş sağın işini də kibro qarşı. Bu kadınlara gördürürler. O kadınların bazılarını, onlar necə istiyorlar, xəmri yoğururlar. Bak bu kadar kişi, uşağı xəstə olan da var. Mənim uşağım xəstə. Biz xəstəyəm mənim. İnvalidi de var, her şey de var. Deyəndə də indi deyirlər ki, Ərzi müəllim eləyir. Cavid Qurbanov deyir ki, aşıq nəslindən. Aşıq, biz qoduq nəslindənik. O başa heç də olamaz. Yanda, qoduq nəslindənik. Hamısının nəsli cavalarcadır. Adı sanı var. Nə olsun, mənim anam Qarabağ veteranı olub, Heydər baba şey verib, qırmızı ordun bağı. Ama prezidentin xəbəri yoxdur. Bunlar elə eləyirlər ki, prezident, biz bu Azərbaycanda necə Ukrayna davası olub Rusla, bunlar da elə istəyirlər ki, çatışma olsun Azərbaycanda. Millət milləti qırsın. Biz prezidentdən narazı, prezidentin başı neçə yerə ayrılsın. Dəmir yolçulara, qazilərə, mən ölənlərə, yani quldurlara, o bir prezidentin nəm, hara geçsin siyasətə. Bu məmurlar otururlar orada, biz bu fəhlələrin pulunu yiyirlər. Bundan artıq neyin eməliyik? Ölməli. Ya axırda pensiya versin, çıxarsın 59-60 yaşımız var. Ya pensiya versin, ya da gündədə asıl, bu deyir ki, yol naqilləri deyişir. Abala, bu naqilləri Rusiyadan çəkir bura, yoxsa Kitaydan bura qədər çəkir. Nə olub? Sizin tam olaraq bu pandemiya müddətində işiniz olub mu? İşləmişsiniz? İşimiz olub, deməli necə olub? Deməli ucara kimi vaqon gedirdi, bəzi provadinlər içində gedirdi, maaşlarını yaxşı alırdı. Gəldim burada Misirxan müəllimin yanına,
Sırxan müəllim dedi ki, yeri yoxdur. Otuzka çıxan var dedi, yoxdur. Revizor işlirdi, gətirib qoyurlar bura. Abla, keyfi kimi istəyir, yazır. Keyfi istəmir, yazmır. O ki, qaldı ki, vaqonlara ucara kimi gedirik, gəlirik. Qışda, qışda. Gətirdilər bizi yalandan. 20 dənə vaqona 2 dənə provadi qoyurdu ki, kömür atırıq. Kömürlərin pulunu da yiyiblər. Bir vaqona kömür alırıq, kömürlərin pulunu da. O pullar hara gedir? Biz dəmir yolda işləyəndə Sovetin dövründə qatığımızı, südümüzü verməliydilər. O pulları da çəkiblər. Çörək pulumuzu götürüblər. Kömürün pulunu götürüblər. Deyir ki, hamısını cütləşdirmişik, eləyib 20 manat. Ay bala, o kömürü atırsan qazdır. Qaz da yanır. Orada şlaqı çıxardırsan. Ziyan verici bizə dərəcə verməlidirlər ki, biz ziyan işləyik. Deyir, onu götürmüşük. Necə götürə bilərsən? Gəl kömür, 3000-in altında. Rayonlara gedirik, zada gedirik. Günün altında 38 dərəcədə istidə qalırıq. Nədir? Partiya, partiya. Bir dənə kondisioner vaqon qoymur ki, zamanat orada axşama kimi çözür. Dəli kimi elə yollarda gəzirlər. Həvəl nə qədər maaşınız olub? İndi hal-hazırda 329 manat maaş olub. Aklad verirdilər. Bu 2 ayda 372 manat elədilər. Gördülər, çoxdur, çoxdur. Ondan sonra indi deyirlər, gəlin qol çəkin, gün 200 manata. 250 manata. Ay bala, bu zamanada 250 manata yaşayan var, yan baha. Onu kommunalimizə verir, yoxsa bankımızı ödəməyə verir. Mən Seydova valide, Səhraq qızım, böyükəsi, başı böyükəsi qatarında bələt işləyirəm. Yəni, qazandığımı valla demək olar ki, elə bir pastel itir, pastelə verir, gələn, nə bilim, rasxodu verir, ora verir, bura verir, tükün sözü. Yəni, heç nə qalmır. Yerdə qalan da verirəm, kirəyə qalıram, çabalaya. Yəni, nə bilim valla, yəni, deyirək ki, olsa evi olanlar demirəm, necə də olanı hamı verir, özünü voda közə vurur, demirəm, yəni kimsə yaxşı yaşayır. Bahaçılıqdır, həddindən artıq bahaçılıqdır, ona aldığımız pola qaldıq gözümüz döyüdüyəm, buna nə alıq, nə yiyək, kirayı necə verək, vacib necə olmaq. Valla, yəni adam əsəbdən olacaq, ağlayıram, yəni ağlamaq günə qalmışıq. İndi də işimizdən olsaq, çörəyimizdən olsaq bu yaşda hara gedəcək? Heç hara götürmürlər bizi işə, zaman qızları götürürlər. Hara gedək? Valla, mən qalmışam bir çare, ağlayaraq ki, mən deyiləyəcəm, ay Allah. Mən xəstə uşağıma heç baxamıram, mən kesinləyəmirəm, özüm. Dolanıb buram. Bu Cavid Qurbanov deyəsən prezidentdir. Onun qabılına düşmək, onun qabılına düşmək olmur. Cavid Qurbanovun. Hələ bir prezidenti. Telegramada vurursa. 20 olmur. Ərzə vabşiyə bizi qabul eləmir. 10 dənə, 20 dənə məktub, zar, bəlkəm, ərzə müəllim bəlkəm. A, bu qədər pulu yedir. A, Cavid Qurbanov, villa zat tikirsən. Hər şey tikirsən. Bu... Buna da ki, şey elə də, adı nədir, bu yetimlərə də bax da. Biz olmasaq, biz dəmir yolçu olmasaq, sən olarsan orada. Buyurun, özünüzü təqdim edin, problemlərinizi deyin. Demək olar ki, bələdçiləri əvvəldən tutmuş 25 il ən əsası işləyir. İş yerləri bura 40 ildir bələdçilər işləyir. Biz bu əziyyətlərə görə çəkirik ki, bizim Abdelkadr, bir il bundan qabaq 40 il işləyən sizini anladaraq müqaviləyə, bir illik müqaviləyə qol çəkdirdi və dedi ki, idarənin adı dəyişəndə belə bir qanun, amma elə bir qanun yoxdur ki, 40 il işləyən içəyə 2 ay və yaxud da bir il müqaviləyə. Ondan sonra bu müqavilələr başladı. Bu müqavilələrdə dəmir yolçulardan, məsəl üçün, dəmir yolumuzun rəisi deyir ki, bizim büdcəmizdə pul yoxdur. Əgər mən başa düşürəm, bizim büdcəmizdə pul yoxdursa, dəmir yolunda 300 faiz daşınmada artımla. Əgər yoxdursa, bunu büdcədə maliyyələşdirmək nə qədər 400 bələdçini elə bir problem döyülür. 300 faiz, onlar 300 deyir, 330 faiz. Əgər dəmir yolunda lokomotivlər, gecikmələr olmasa, dəmir yolunda 400%-dan çox ola bilər. Bir də deyir, iş yoxdur. Büdcəmizdə pul yoxdur. Bizim ikinci mərtəbədə 2 nəfər adam işləyir. Pandemiya var.
onda da iş yok. Ama indi de iş yoktu. Teze gelen bir dil 20-30 nefer genç kadr götürüp ama biz o onları götürmeye itiraz edemiyoruz. Onlar da bizim uşaqlar. Ama götürürler bizi işten azad edirlər. Deməli belə çıxır ki yaşlı nesil gelsin 40 il işleyen işçiler avtomatik kovlandır. Şimdi görürsünüz müdüriyyətdən bir nəfər aşağı çıkıp bizim sualı cavablandırmır. Hamısı təzə də oturublar. İndi bunlara nə demək olar? İşçilərin etirazı ilə bağlı hadisə yerinə gələn Sərnişin Daşıma Departamentinin rəisi Elyar Muradov bildirib ki, quru sərhədlərinin bağlı olması səbəbiylə qatarlar işləmir. Buna görə də işçilər işləmədiyi üçün daha az maaş alırlar. O, həmçinin yeni işə götürülən kadrların olmadığını deyir. Əməkliləri aşağı salınmıyor. Bunların əməkliləri bugün 2 ildə yaxın onlar işləmirlər. Baxmayaraq, heç bir işdə cəlb olunmayıblar. Onlar 100% əməklini indiyə kimi alıblar. Ancaq bugündən, yəni may ayın 1-dən etibarən onlar işdə boş dayanmaya görə idarənin qüvvətindən işdə boş dayanmaya cəlb olunub. İşdə boş dayanmada əmək məcəlləsinin punktuna uyğun olaraq 167-ci maddəyə uyğun olaraq. Bəli, uyğun olaraq 3/2 təmin olunur. Yəni belə belə 370 əmək haqqısından təmin olunacaq təqribən 248 manat əmək haqqı cəlb olunur. Baxmayaraq hələlik heç bir işlə də işləmirlər, işlə cəlb olunur. Niyə heç bir işlə işləmirlər? Ona görə ki, bugünkü gün pandemiya ilə bağlı bütün dövlət sərhədləri bağlıdır. Quru sərhədlər bağlı olduğuna görə heç bir qatarın da hərəkəti yoxdur. Onu bu nöqtəyə nəzərdən də işləmir. Biz daxili işləyirik. Daxili bizim bir neçə olan 3 qatarımız vardı. O da daxili qatar dəmir yoluna heç bir səhv etmir. Dəmir yolun bugün gücündə yalnız Bakı dairəni və Bakı Gəncəni işlədir. Yəni digər 1-2 qatar bizdə də ki, Paradiz vardı, 2 vaqon gedirdi, Balıkbərdə vardı, 2 vaqon gedirdi, Balakən xətti bugün artıq istifadəyə yararsızdır, təmir olunmalıdır, ona görə dayanıb. Digər başqa qatarlarımız da, qeyd etdiyim kimi, dövlət sərhədinin bağlı olduğuna görə, yəni beynəlxalq qatarları işləmədiyinə görə işləmir. Bu idarəyə heç bir yeni işçi götürməmişik. Elyar Muradov, Sərnişin Daşımaları Departamentinin rəisi. Və biz bu gündə bu işçiləri bura dəvət edirik. Bununla olan baş verən bu dəyişikliyi də tanış edirik. Onun üçün də dəvət olunublar bura idarəyə. Dəvət olunmur bari, dəvət olunmur bari. Niyə bizi çağırırlar da? Mənim mənim şələ deyirsən. Dinə axıra kimi də. Bəs indi dinə, bax mənə 250 manat verirsən. Şəkərəm, burada kimin xəstəsi də var, hər şey də var. Bax, 250 manat, əlinizə müəllimə versəm, dolanar. Bugün, işləmirsiniz, işləmədiyiniz halda alırsınız. İşlədiyiniz halda bu deyilsiniz. Aa, deyil ki, açılsın da yox. Açılsın da. Açılsın da. Kimin nə sözü var? Gəlsin. Saat 11-ə kimi dəvət olunur. Gəlsin. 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 Bak, əmək məcəlləsinin 9-cu maddəni deməndə də göstərilir ki, minimum əmək haqqından aşağı işçiyə əmək haqqı təyin oluna bilməz. Heç olmasa 300 manat versin. Bəli, bəli. 60 yaşım var mənim. Cənab prezident deyib ki, minimum əmək haqqı. Versin də mənim elə bir şey versin. Mənim çıxım gedir, mənim lazım bilmiş. Onu bir çağıracağım. Ara. Siz bura tanım. Mən jurnalistəm. Xarif şeydir, bura idarədir, bura çınlar. Amma dövdən çox var. Sizlə paşırım, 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 sizin bura. Bizim gündəlik iş rejimimizdir, biz hər saat burada işləyirik. Yəni qəbulda nə danışacaqsınız onları? Danışdım sizə. Onu zəhmət olmasa xanım idarə edin, idarə edin. Sizdə iclasınız var. Hər gün biz belə iclas keçirir. Yəni ki, belə demək istəyir ki, yəni qədər. Niyə buraxmırsınız içəri? 3 dənə qız nə sağ isə?
Niye bırakmırsınız içeri insanları? İçerisinde kızım hamımız bir de... Ve Aksal'ında yakışırlar da. Aksal'ında yakışırlar da, onsuz. Aksal'ına ya. İkinci defa bir de tekrar ile gelecek. Aman diye bırak, aman diye bırak. Bırak. $250 insan aile dolandırmak mümkün adı yoktur. Ev bütün her bir yerde bazardan tutmuş markete kadar, dermanına kadar, hekimlere düşmeye kadar hamınız ailede bir tane evlatsız bugünleri. Sizlerin özünüz bile işlemesin, hiçbir mevazinatınızı özünüzün bütçenizi normala getirmezsiniz. Hele subaylığınızla. Olur ki biz evde aile saklayırız. Ben evde hasta anama bakıram, benim öyle imkanım yoktur. Kiməsə gedəm, neçə yerə də işləyənlərdir, bu bizim müftiyyətdir ki, güya bəzi qızlar işləyirlər. Heç bir yerdə bizim yaşda qadınları işə götürmürlər. O absurdlu bir şeydir. Heç bir yerdə bizi işə götürmə söhbəti yoxdur. Sadəcə bizləri işdən azad edib cavan kadr. Cavan kadrlara yer vermək gözəl şeydir. Bizlər də cavan olub gəlmişik də bura. Cavanlığımızı yerinə gətirib sonlandırmayan vəziyyətimizdə bizə indi deyirlər siz bizə yararsınız, gedin. Bu doğru bir şey sizin deyil. Sizin müqaviləniz nə qədər müddətli? İyul ayının 7 bizə müddətsiz kəsilməli idi əslində qalsa. İyul ayında yeniləməlidir. Bir illik müqavilədir. O da iyul ayının 7-si bitir. İyul ayının 7-si bitmədən 2 ay öncə may ayından iyul ayına 2 ay var. 2 ay öncə bizim bu şeyi dayatmaq olmaz. Yetimlaşdırın xahiş edirəm. Adınız, soyadınız? Kərimova Zülfiyə.